Füzuli'nin ses kalemimizde son doğuşundan 500 yıl geçti. Bu 500 yıl insanın cismani hayatıyla müdahalede hayli vakti. Ama zaman sonsuzluğu nispetinde, zaman sonsuzluğu ile müdahalede şimşek çakması gibi bir şeydir. Bu 500 yılın müddetinde Füzuli bir daha doğulmuyor. Ona göre de bugün başımız üzerinde dövrelen ruh Füzuli'nin 500 yıl evvelki ruhudur. Füzuli 500 yıl evvel dünyaya göz açtı, güzellikleri gördü, vuruldu, sevdi. Füzuli'de güzelliğe karşı ihtiraslı bir eşk yarandı. Tabiat ve insan güzelliklerini duydukça eşki kamilleşti. Füzuli başa düştü ki, canı cisme, insanı insana, insanı tabiyete, cisimleri birbirine, yeri göğe bağlayan ancak eşkidir. Tabiat Füzuli'ye çok yüksek ilham vermişti. Duyguları derinleştikçe ilhamı artırdı. Füzuli şair doğulmuştu. Ona göre de güzelliği eşkin sonsuzluğunu deneme aldı. Kadın Zen felsefesinde deyilir ki, hakikat insana birden merkep desen meyan olur. Füzuli birden dertçelerlendi. Başa düştü ki, onun eşkiyle güzellik arasında bir sütun boyda ağır gem yükü durur. Başa düştü ki, onun eşki böyle müsiddetlerle müzeşecek. Anladı ki, o öz eşki yolunda gem yükü altında iğnenin gözünden geçmek olacak. Füzuli tarife baktı. Mecnun'u, Vamik'i, Ferhat'ı, Yusuf'u gördü. Gördü ki onlar çoktan eşkodeyle yanıp küre dönürler, torbağa dönürler. Mecnun o da yandı şöyle ahide faç. Vamik suya battı eşkiden oldu helaç. Ferhat hevesiyle yere verdiği ömrün kaç oldular onlar, indi nene bol kaç diye düşündü. Ve Füzuli çok yakışı başa düştü ki o ayrılıkta Mecnun'un, Ferhat'ın, Vamik'in, Yakup Yusuf'un torbağından küründen değil, onların hamısının girge torbağından evvel geldi. Ona göre de Füzuli'nin hem yükü daha ağır, müsibetleri daha dehşetli olacak. Şair ağladı, gözyaşları seni bütün yer zümbürüdü, yerde meleklere yer koymadı. Şair göylere baktı, göylerden kömek istedi. Kömek görmedikçe odlu atları 9 mertebe göylerin odaya. Füzuli insanı sevirdi. Ona göre de insana karşı duran herkesin, hatta göylerin bile kanını dökmeye hazır idi. Su verer her süpürden, gözyaşı tiri ahime, kim dökem kanın sipehrin salsa mehrin mahime deyirdi. Yani her seher gözyaşlarım ahımın kılıncına su verir, ahımın kılıncını itirir ki, eğer göyler benim ay yüzüme mehir salsa onun kanını döker. Füzuli çok dözümlüydi, son derece ruhen son derece azap çeşidi. Lakin cismen o kadar zayıflemesine arz edildi ki, seba yeri onu asanlıkla kovup sevgilisine çattırabilsin. Füzuli çok dözümlüydü ama buna bakmayarak onun son derece bert bokluğu, dehşete geldiği bir kuvve var idi. O da hicran derdi, ayrılık derdi, insandan, dosttan, yardan, habibden, yoldaştan ayrılık meselesiydi. Füzuli evveller hicranı, hicran gününü mehşer kimi, kıyamet gibi korkulu hesap ederdi. Mehşer kadar çetin ve geçilmez hesap ederdi. Görteli üryan ile ehvalımı hicran günü, var imiş ruz-i kıyamet kılmayın çareyi hekim. Kıyamet günü çılpak bedenimi, bedenle benim vaziyetimi gör ve bil ki hakikaten mehşer kıyamet günü varmış, inkar eleme ey hekim. Lakin Füzuli tezlikle başa düştü ki, mehşer, kıyamet
hicranın yanında çok şükürlüyümüş. Çünkü mehşer insanı dirildir ama hicran insanı öldürür. Budur fergi könül mehşer gününün ruzu hicrandan. Kim ol can gönderer cisme, bu cismi ayrar candan. Könül mehşer gününün hicran gününden fergi burasındadır ki bu, yani mehşer canı cisme taraf gönderer, canı cisme taraf kaytarar. Yani bedene can verer, yani insanı dirilder. Lakin o birisi canı cisimden ayrar, yani bedeni öldürer. Füzuli, can ve cisim diyende aşığı, Füzuli'nin eşk felsefesinde aşık kuru cisimden ibarettir, bedenden ibarettir. Onun kalbinde döyünen sevgilinin canıdır. Elə şair özü belə də deyirdi. Aşık tənü həbib candır, tən zahir təndə can nihandır. Aşık bədəndən ibarətdir, bədəndən ibarətdir. Həbib, dost, ya sevgili isə candır. O bədən, cisim zahiri cəhətdir, formadır. Can isə daxili cəhətdir, gizli şəkildədir, mahiyyətdir. Elə Məcnun özü də Leyliyə bu şəkildə müraciət edirdi o son məqamda, onların birləşə bilməsi üçün imkan yaranan məqamda. Məndə olan aşkar sənsən, mən xud yoxam ol ki var sənsən, deyirdi. Beləliklə Füzuli bu cəhətləri nəzərə alaraq göstərirdi ki, əgər dilbər, sevgili, dost, yar, həbib insandan ayrılırsa, deməli can ayrılır. Can ayrılırsa demək insan ölür. Bu mənada Füzuli nəzərə alırdı ki, məhşər günü bütün qiyamətlərdən baxmayaraq, dəhşətlərdən baxmayaraq ki, məhşərdə hamı dirilərkən o bütün günahlarına cavab verməlidir. Və Füzuli bununla razı idi ki, hər kəs öz günahına cavab verməlidir. Lakin o məhşəri o hicran günündən çox üstün sayırdı, üstün bilirdi. Lakin bir qədər sonra Füzuli başa düşdü ki, bununla da iş bitmir. Füzuli anladı ki, onun eşqi bu son doğuluşla bağlı deyil. Onun eşqi əzəlidir, əbədidir və ölməzdir. Vadi-i eşqidə sevda ilə sərgəşdə idim, gəlmədən gəldişə bu cümbədə də var hənuz. Hələ bu dövr ediyən cümbət, bu yer kürəsi hərəkətə gəlməmişdən, mən eşq vadisində məhəbbətlə başımı itirmişdir. Deməli, Füzuli bununla göstərir ki, ruh aləmində onun eşqi əbədidir, əzəlidir, ölməzdir. Bu kainat, yer kürəsi onun sonraki hadisələrdir. Və əgər belədirsə, deməli, Füzulinin göz yaşları, ah və fəryatları, qəm yükü də əbədidir. Ona görə də bunlardan xilas olmaq qeyri-mümkündür. Bütün bunları nəzərə alaraq Füzuli çarəsiz qaldı və yazmağa başladı. Əlinə qələm götürüb gözəlliyi, eşqin tükənməzliyini, qəm yükünün ağırlığını qələmə aldı. Duyğuları dərin olduğundan yaman müqaliqəli danışırdı şair. Füzuli bir ailənin övladı kimi doğulmuşdu. Lakin yazdı və bütün Türk dünyasının oğlu oldu, bütün yer kürəsinin oğlu oldu. Füzuli üç dildə yazırdı ki, bəşər övladı onu tam başa düşsün. Üç dildə divan yarattı, poemalar yazdı, bu dildən o biri dilə tərcümələr etdi. Leyliyə, Məcnuna sözün gücü ilə dirilik verdi, onların ruhlarını şad elədi. Füzuli eşq və gözəllik yolunun yolcusu idi. İnsanları bu yolla tərbiyə etmək, kamilləşdirmək, onlara haqq-ədalət yolunu bu yolla göstərmək istəyirdi. Gələcək yolunu bu yolla göstərmək istəyirdi. Ona görə də onu anlamayan cəmiyyətin, ondan istifadə etməyən cəmiyyətin xeyrini də istəmirdi. Kim ki məndən nəfə bulmaz, istəməm nəfin onun, deyirdi. Füzuli yazdı və zirvəyə ucaldı. Azərbaycan mədəniyyətini Azərbaycan dilində həmin zirvəyə çəkib qaldırdı və orada özü ilə birlikdə əbədiləşdirdi. İndi 500 ildir ki, Füzulinin eşq qolu qəlbimizi qızdırır.
Füzulinin ahının şöleleri başımız üzerinde ışık saçır. Beşeriyet Füzulinin tesbir edildiği belalarla çarpışır. Bu belalar, gözyaşları, feryatlar bugün daha da dehşetli şekil almıştır. Belki bizi bugün Füzuli'ye daha çok çekende eden bunlar. Esse şehrinde bulunduğum bu balada girişten sonra Füzuli'nin böyük şairimizin 500 yılına hasr olmuş meclisi açık ilan edilir. Ve size bildiririm ki, meclisimizde hürmetli konaklarımız, Respublikamızın görkemli senet adamları iştirak ediyor. Milli teatrımızın görkemli aktyonları, Nurettin Kuliyev. Ramiz Nobruzov. Azerbaycan Devlet Operası Balet Teatrı'nın solistleri iştirak ediyor. İçeride hazırlaşırlar. Raziye Şirinova. Rafa Kehramanov. Sonra Elislam Eynov. Rafik Hembezov. Söz veririm tələbələrimize Rəşidə Allahverdiyeva və Təranə Hacıyeva. Gördüm o Xurşid Hüsnün ixtiyarım qalmadı. Saye tək bir yerdə durmağa qərarım qalmadı. Bir gün olmaz tələtin görmək müyəssər, ah kim? Zərrəcə o gün yanında etibarım qalmadı. Parkıldı surətimdən zəhv dəhr aynəsin, öylə məhv oldum ki, bir zərrə qubarım qalmadı. Qəm günü həmdəmlərim qərb oldular göz yaşına, silməyə göz yaşımı bir qəm yüsarım qalmadı. Ruzigarım xoş keçirdi, ah kim dövran dönüb, oldu əhvalım xərab, o ruzigarım qalmadı. Rahi eşq içirəmənə ancaq fəna məqsud imiş, şükür ki, məqsudə yetdim, intizarım qalmadı. Ey Füzuli, elqam o əqyarım oldu yar üçün, suzi dildən qeyri bir dinsuz yarım qalmadı. Məni candan sandırdı, cəfadan yar usanmazmı? Fələklər yandı ahimdən, muradım şən yanmazmı? Qamu bimarinə canan, dəvayı dərd edər ehsan. Niçin qılmaz mənə dərman, məni bimar sanmazmı? Qənin sünham tutardım mən, dedilər, desem ol bir vəfa bilməm, inanar mı, inanmaz mı? Gülü rüxsarına qarşı, gözümdən qanlı axar su. Həbibin fəsli güldür bu, axar sular bulanmaz mı? Deyildim mən sənə mail, sən etdin əqlimi zail. Mənə tən eyləyən qatil, səni görcək usanmaz mı? Füzuli rindü şeydadır, həmişə xəlqə rüsvadır, sorun kim
sevdadan usanmaz mı? Gerçekse Füzuli ki güzellerde vefa var. Aldanma kim şair sözü elbette yalandır. Şair hakkında şair sözü. Çıkış edeyim Zahit Feli. Ben bilmirəm bu sözü uşaqlar doğru dedilər ya yalan, amma şair sözü heç zaman yalan olmaz. Və mən sizə deyim ki, iqtisadi çətinliklər dövründə biz öz mənəvi dəyərlərimizi əgər qoruyub saxlamağa çalışırıqsa, deməli, haradasa insan olduğumuzu yadımızdan çıxartmadır. Mən belə bir gecəni təşkil elədiyinə görə bizim universitetin rəhbərliyinə, xüsusilə bu işin cəfakeşi Qəzəfər müəllimə ürəkdən təşəkkür edirəm. Çünki belə ağır günlərdə də oradan da biz öz insan olduğumuzu qətiyyən yadımızdan çıxartmışıq. Qəzəfər müəllim mənə də məsləhət gördü ki, Füzuli haqqında söz deyil. Füzuli haqqında söz demək həm çox asandır, çünki o böyük bir dəryadır. Hərə gedib bu dəryanın qırağından bir qaşıq su gətirə bilərsiniz. Amma həm də çox çətindir. Mənim üçün Füzuli alınmaz bir qaladır ki, 500 ildir hələ heç kəs bu qalanın içinə girə bilməyir. Bəlkə ən böyük tədqiqatçılar bu 40 otaqlı qalanın, bəlkə bir neçə otağının aşağıda tapdılar. Və mən bu 500 yaşlı müasirim haqqında fikirləşəndə fikirləşirəm ki, görəsən Füzuli kimdir? Yəni bu Füzuli ədəbiyyat üçün, ya ümumən bu cəmiyyət üçün kimdir? Və bu cavabı çalışmışam ki, Füzulinin özündən eşidim. Çünki ən böyük şəxsiyyətlər özləri haqqında sözü də özləridir. Yəni onların əsərləri elə onların sözlərinin dediyi sözdür. Füzuli deyir ki, gəl bilmək istəyən ki, mən nə zatəm, nə zülməti çeşməyi həyatəm. Bir neçə orada söz deyəndən sonra, yəni mən o sözləri demək istəmirəm. Çünki deyir, feyzi, ünərim, şərabdan sor, suzi, cigərim, kəbabdan sor. Mən şairi Musey kəlaməm, sahirlərə mövzüzü təmaməm. Mən şeirin Musa Peyğəmbəriyəm, onun bütün sirrlərini bilirəm. Və əgər onun bütün sirrlərini bilirsə və özü də çox sehirli bir aləmdirsə, onda görəsən Füzulinin sirri nədədir? Mən hərdən onun sirri haqqında düzü fikirləşmişəm. Öz-özümə fikirləşirəm, yəni bir şair kimi. Əlbəttə, mən Füzulinin tədqiqatçısı deyiləm. Mən Füzuli sənətinin demək olar ki, heç bilicisilərinin yanında danışmağa layaqətim də yoxdur. Sadəcə bir şair kimi fikirləşmişəm ki, görəsən, Füzulinin sirri hardadır? Yəni, o açarı tapmaq istəmişəm. Və mən fikirləşmişəm ki, bəlkə belə bir misrası var, deyir, mən istərəm bəlanı, çüyü istər bəlamət. Bəlkə bunun sirri buradadır. Və mən fikirləşmişəm ki, nə üçün Füzuli bəlanı istəyir? Və nə üçün bəla, yəni bəla onu həddindən artıq çox sevdiyinə görə Füzuli də bəlanı istəyir? Və mənə də gəlir ki, burada deyəsən, nəsə bir aşar rolu oynayan, bu misra deyəsən, aşar rolunu oynaya bilər. Məsələn, mən fikirləşirəm, indi siz birazdan sonra görəcəksiniz Leyli Məcnun operasından müəyyən parçaları. Leyli Məcnun üçün kim idi? Leyli Məcnun üçün bir bəla idi. O, onun sevgilisindən daha çox onun üçün böyük bir bəla idi. Məcnun da Leyli üçün böyük bir bəla idi. Əgər Leyli vaxtında, tutaq ki, Məcnuna rast gəlməyəydi, elə İbn-i Səlama vaxtında rast gəlsəydi, onu Məcnun qədər sevməyən, onu yarım bir sevgi halında sevən İbn-i Səlama rast gəlsəydi, görəsə nə olardı? Mənə də gəlir ki, bizim adi adamlar kimi o da xoşbəxt olardı. Yəni, bizə oxuyardı. O elə belə xoşbəxt olardı və bizə o xoşbəxt kimi görünərdi. Bizə görünərdi ki, o xoşbəxtdir. Və yaxud əksinə, deyək ki, Məcnun belə bir qıza rast gələydi, onu yarım sevən bir qıza rast gələydi. O da bizim kimi xoşbəxt olardı və bizə elə gələrdi ki, xoşbəxtdir. Amma bu ikisi bir-birini sevirdi. Və biz qıraqdan baxıb, bunların ikisini də dələ adlandırdıq. Çünki Leyli səhraya gəlir, qaça-qaça deyir ki, gəl-gəl, ey Məcnun, Leylan, amal canımı. Deyir ki, git, sən Leyla deyilsən, ey Fərzar. Kimsən sən bəz? Sən bəni Adəmsən. Deməli, Füzuli məhəbbəti, Füzulinin təsvir elədiyi məhəbbət ilahi bir eşqdir. İnsan olan yerdə bu eşq qutarır. Oradakı Leyli cisim kimi gəlir onun yanında. Oradakı Leyli canlı bir insan kimi gəlir, deyir ki, yox, sən mənim sevgilim deyilsən. Deməli, Füzuli məhəbbətdə bax beləcə əl çatmazdır və ona görə də çox güman ki, Füzuli, yəni yanınızda da belə bir beyti vardır, Füzuli, belə bir istirası vardır, deyir ki,
sevmez varam. Ve ben Deran'ı sevdiğime göre, yani Leyli'ni sevdiğime göre Leyli demem sevim. Ben Leyli'ni sevdiğim kadar, Leyli'yi sevdiğim için Leyli beni sevim. Ve ona göre de o aşar rolünü değerli ki o misra oynuyor. Ben tedarik oldum, ben sevdim Deran'ı, şimdi ister Belamen'i. Ben isterim Belamen'i, şimdi ister Belamen'i. Ve bu demeli, beni de yarışı bak, böyle mehebbetin, ilahi mehebbetin, bir eş, böyle ilahi eşkin aşar rolünü oynuyor. Beni de yarışı, beni de yarışı, bizim Azerbaycan'da, ya dünyanın başka ülkelerinde, Füzuli senetinin çok büyük tetkikatçıları olur. Ama ben bayağı dediğim gibi onun yani ki bir neşe otağının aşağı tutabilirimler. Bütün müddet bu aşağı bilirsiniz kim yapacağım. Füzuli'nin özü kimi bir deli aşık gelecek meydana. Ve onun bütün o 40 dalda otağındaki bütün eşyayı delilerin hamısını tökecek bir kırağa deli kimi. Ve onları tezden nefretecek. Ve onda bizim için bu büyük senetin, ecazkar senetin sirleri bizim için açılacak. Ama ben öyle bir adamın geleceğine çok uzaktan görürüm. Ne için? Ona göre ki Füzuli bizim için ona göre bu kadar azizdi ki, ona göre bu kadar mükeddesdi ki, biz onun bütün sinirlerini bilmiyoruz. Biz onun yalnız bize ait olan, bizim gözümüzle, bizim yüreğimizle, bizim duygularımızla görebildiğimiz taraflarını görürüz. Ama onu bir sövrüde görsek, nece ki Allah'ın özü derk edilmezdi, elece de Füzuli senedi derk edilmezdi. Yani Füzuli senedini ahire kadar görürsen kimse derk edecek mi? Ben o adamın işarısıyla sizinle kulağı isteyeceğim. Eşk olsun bizim 500 yıllık, 500 yaşlı muasirimize ve ben öyle hesap ediyorum ki o 500 yıl belki daha 500 yıllar bundan sonra da yaşayacak ve hemşe öz poeziyasının sehriyle bizi seyredecek. Sağ olun. Naledendir ne kimi avazeyi eşkin bülen, nale terkin kılmazam neyse kesilsem bendir. Çıkış edilir Toğu Üniversitesi'nin talebeleri dersleştiğin olan ve Nail'e rehin olan. Felek ayırdı beni cövüyle cananımdan, hezer etmez mi ece nale ve ehmanımdan. Oda yandırmasa gel şöyle ilanı feleği, ne biter ateşi ahi giri sultanımdan. Gam-ı pünhan beni öldürdü, bu hem bir gam kim gülü ruhum olmadı ager gam-ı pünhanımdan. Ah ile hem nefesim, ah kim ol hem ahır, çıktı ikrah kılıp külbe-i ehsanımdan. Mən nə hacət ki qılandan əhalın şərhin, aqibət zahir olur çak qiribanımdan. Həf bilir, yar deyil canı dilimdən qayib, nə ola gər qayib isə dili bir yanımdan. Cana gər çıxsa tənimdən, əsəri mehri ilə, əsəri mehrini sanmam ki çıxar canımdan. Küfr edib sən məgər ey var, bu gündən deyirəm. Verəsən bir xəbər ol sərv-i xuramandan. Ey Füzuli, qəmi hicri ilə pərişandır hal. Kimsə agah deyil, hal pərişanından. Səba, əğyardan pünhan qəmim dildarı isxari. Xəbərsiz yarimi hali xarabimdən xəbərdar et. Gətir yardım onun yanında, ver görsən ki qəhr eylə, xanoş olma. Yenə düşman təqribi ilə təkrar et. Könül, qəm güllərin tənha keçirmə, istə bir xəmdən. Əcəm xabından əhvanlar çəkib, məcnunu bidar et. Cüyox eşq ateşi bir şövlə çəksə taqətin eyni, baş ağrıtma. Dəmi heç qurma, ancaq naleyi zar et. Məni rəşk yoluna fərmanət et, ey şəh, yandırma. Yetər qurşudu ruxarın, çırağı bəzmi əğyar et. Giriftar-ı xəmi eşq olalı, azabiyi dəhrəm.
Fikri şad ithal et. Bezmedip, halvet kılıp, yüz lütfü ihsan ettiği ehl-i dünyadan mürüvvettir, beyran ettiği hani ihsanın simre ehl-i peyman ettiği vehse lehse müddeyinler bendini yuş eyledi gane gane girici olmuş lühgünü nuş eyledi. Vare vare ehd-i peymanı feramuş eyledin. Hani ey zalim bizimle ehd-i peyman ettin. Gayre sağlık mehrini bizden savuttun akıbet. Terk-i mehretti, terihi zirni tuttun akıbet. Ehdler peymanlar etmiştik, unuttun akıbet. Hani ey zalim bizimle ehl-i peyman ettin. Cürmümüz ne oldu ki bizden eyledin bizarlık. Biz gemin çektik, sen ettin özgeye gemharlık. Sizde adet bu mudur, böyle olur mu yarlık? Ey zalim, bizimle ehl-i peyman ettin. Çerh-i tekbez mehlik resmini bünyad eyledin. Yaxşı adım varken döndün, yaman ad eyledin. Döne döne bizi gəmnak özgəni şad eyledin. Hani ey zalim, bizimle ehd-i peyman istiyin. Könlümüz minbət zülfünç perişan olmasın. Bağrımız ləlin həvəsiyle dəxi qan olmasın. Bir vefasın çeşmimiz yadinle giryan olmasın. Hani ey zalim bizimle ehl-i peyman ettin. Vədi-i vəsr ile aldın səbrimiz, aramız. Olmadı bir gün visalından müyəssər kamımız. Keçdi hicr ile Füzuli'den bətər eyyamımız. Hani ey zalim. Ey zalim, bizim ehl-i peyman. Leyli deme, cennet içre bir hur. Mecnun deme, zülmet içre bir nur. Leyli ve Mecnun operasından parça. Çıxış edirlər opera ve balet teatrının solistleri Raziye Şirinova ve Səfa Qəhrəmanov. Müşahidə edirlər Sarda Elcan Hüseynov, piyanoda Zeynəb Mustafayeva. Thank you.
Eşki damine giriftar olalı zar olmayan. Ne beladır ki ona ya, böyle giriftar kimseye şerhit senudir. Öyle kim arzı hiclerim ay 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 ol bay ay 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 ol bay ay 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 ay. Yoktur dediler dermanı.
olsa mehbubilerin eşki cehennem sebebi. Bu rıkılman kalır kendisine rizmanın. Keçisi meyhanelenir, mesleği eşkin olur. Ne melekken ferah ettir şeytanın. Vurmadan zihret için merhem okun yâretine. İsterem çık diye dövdik, elemiz şeytanın. Ne bilir okumayan müshef-i hüsnün şerhin. Yere göğden ne üçün zindikini Kur'an'ın. Yerde neydi? Göğe boğmuştu sirişkin meleki. Anda hem koymayacaktır onları efkanın. Ey Füzuli! Oluban gergey girdab-ı cünun. Gör ne gehlin çekirem. Dövme döne dövranın. Mən bayağıdan fikirləşirəm ki, həmişə əziz tamaşaçılar deyə müraciət edirdik. Mən bugün bilmirəm necə müraciət edeyim, çünki burada hər şey mənə doğmadır. Hamı doğmadır, zal da, səhnə də, tamaşaçılar da, sizin sifətləriniz də, müəllimlərim də. Mənim, yəni ki, ona görə ki, mən bir il bu pedagoji institutu oxumuşam, filologiya fakültəsində, ona görə də fakültənin tələbələri də doğmadır mənim üçün. Və mən, deməli, əruz vəzninin əlifbasını burada öyrənmişəm. Həmin öyrədən müəllimlər burada qarşımdadır və mənim tələbə yoldaşlarımı burada görürəm. Ona görə mənim həyəcanım və məsuliyyətim iki qat qalxır. Ona görə də, yəni ən sənət bilicisi, ən şeir biliciləri və şeirə yüksək qiymət verməyi bacaran tamaşaçılar hesab edirəm əyləşim burada və filologiya fakültəsinin tələbələri belə də olmalıdır, başqa cür ola bilməz. Ona görə bizim üçün bugünkü çıxış növbəti çıxışlardan biri deyil, həm də mən elə bilirəm ki, bizim üçün imtihandır və bugünkü zaldakı əyləşmiş tamaşaçılar da hamısı müsiflər heyətdir və biz ən böyük imtihan qarşısındayız və inanın ki, sizin qarşınızda çıxış eləmək, söz demək, Füzuli sözü demək çox çətindir. Sağ olun. Ol pəri vəşkim Məlahət mülkünün sultanıdır. Hökm onun hökmüdür. Fərman onun fərmanıdır. Sürdü məcnun növbətin, indi mənəm rüsvayı eşq. Doğru derlər, hər zaman bir aşiqin dövranıdır. Ləhzə-ləhzə könlüm odundan şərərlərdir çıxan, qətrə-qətrə göz tökən sammın sirişkim qanıdır. Çakilər cismimdə tiği eşkidən eyb etməyiz, kim cünun gülzarının bunlar gülü xəndanıdır. Ey Füzuli, ola kim ya rəhmədə əfxanına, ağla gir zar, onca kim zar ağlamaq imkanıdır. Əzizlərim, həm də və indi burada bizim bir qrup sənətçilərimiz və yazıçılarımız, şairlərimiz İraqda olublar, bilirsiniz. İndi bu barədə Nurəddin müəllim bir neçə kəlmə söz deyəcək və məlumdur ki, Füzulinin məzarı orada Kərbəlada İmam Hüseynin qəbrinin ayaqları altında salınır və bu onun öz vəsiyyətinə görə və güman olunan bir qəzəli ki, bu məhz onun vəsiyyət qəzəlidir ki, məzarı orada İmam Hüseynin ayaqlarının altında salınsın, onun yanında salınsın və həmən qəzəli icazənizlə. Uzaldın qədrim ey bidərdilər səngi məlamətdən ki məlum ola dərd əhlinə qədrim ol əlamətdən. Məzarım üzrə mil qoymun əgər kuyumda can versəm qoyun bir sayə düşsün qədrimə ol sərbi qamətdən. Görən saatdə ol qamət qiyamın, qıymadın canə, qiyamət həm gələ qurtulmayan mən bu nədamətdən. Qiyamətdə hesabı olmayanlardandır ol qafil ki,
fərq eylər fərağın şəmini sübh-i qiyamətdən. Təriqi, səbr, təzbiri, səlamət ləzzətin bilməm. Mənə eşq-i məlamət yer gəlir səbr-i səlamətdən. Təbiyyət inhirafın gör həvai eşqdən təndə. Əlacı düşmədən sahi məcazım istiqamətdən. Hüzuli, keç səlamət küsəsindən səbr-i köyindən. Fərabat olmayan yerdə səfər yeydir iqamətdən. Ruhikən kün deyləmiş min pişəyi bir davilən, mən qoparıb salmışam min dağı bir dırna bilən. Rəm yolunda mən qalıb getdiysə məcnun yoxacaq, Sayruya düşvaridir həmrəhli etmək sağ ilən. Gəldi rahim verməsə göz yaşına təskin nola, tutmaq olmaz böylə seylalın yolun torpaq ilən. Kəm okurlar eşki bazarında nəvdi ömrünü, qılmaq olmaz Suudi sevdada yaman ortaq ilən. Rövse-i köyündə bulmuşdur Füzuli bir məqam. Rövse-i köyündə bulmuşdur Füzuli bir məqam. Kim ona cənnət quşu yetməz, min il uçma bilər. Gelmiş adamların
müəllimləri kimi, şübhəsiz mənim müəllimlərim də pedagoji institutun tələbələri olublar. Dolayısı yolla mən də sizin institutun. Bəli. Dolayısı yolla yenə mən də əgər həyatda elm, mədəniyyət deyilən nə qazanmışamsa sizin institutda təhsil almış müəllimlərimlə qazanmışam. Yəni qədim bir sözü deyirlər, müəllimi ilə mollası olmayan millət heç vaxt böyük millət ola bilməz. Mən belə hesab edirəm ki, bizim müəllimlərimiz yaxşı müəllimlər olublar. Mollaları isə din adamları deyə bilərlər mən. Yəni, özümü dindar saymıram. Məhəmməd Füzulinin 500 illik yubileyi ilə bağlı mənə elə bir xoşbəxtlik nəsib oldu ki, mən Azərbaycan Dövlət Nümayəndə Heyətinin tərkibində İraqa getdim və məhz Məhəmməd Füzulinin 500 illik yubileyində İraqda, Kərbəlada Məhəmməd Füzulinin qəbrini ziyarət edirəm. Açığın deyim, o vaxta qədər də Füzuli qəzəllərini çox oxumuşduq, Füzuli yaradıcılığından az çox olsa da bələd idik. Amma sizi inandırıram ki, Füzulinin qəbrini görəndən, onu ziyarət edəndən sonra adamın içində çox qəribə bir yüngüllüyü olur. Və adam elə hesab edir ki, birdən-birə çox böyüdü, ucaldı. Çünki minlərlə zəvvarlar, minlərlə ora ziyarətə gələnlər Füzulinin hücrəsinin qabağından İmam Hüseyni ziyarətə gedirlər. Yəni ilk ziyarət payı Məhəmməd Füzuliyədir. Və bu da bizim xalqın oğludur, bizim millətin oğludur və bu çox böyük qürur hissi doğurumdur. Və mən İraqda olandan sonra bir daha dərk elədim ki, Məhəmməd Füzuli məhz bizə məxsusdur, məhz bizimdir. İraq həyatından, ərəblərin həyat tərziyindən, yaşayış tərziyindən az çox tanış olandan sonra görürsən ki, bu qan bizim qanımızdır. Bu adam qəribdir. Yəni, əslində Füzulinin bütün yazdıqları bəlkə də qəriblik hissindən böyük bir eşqdən doğan ağrılardır. Və mən bir doğruda bir daha başa düşdüm və dərk elədim ki, sən demə, ucalığa və müqəddəsliyə gedən yol əzabdan keçən yol. Yəni, dünyanın dərkli əzabdan, əziyyətdən, zülümdən keçir. Yəni, Musa Peyğəmbər 40 il yəhudiləri aç, susuz, zülüm içində o əzabların, zülümlərin içərisindən keçirtdi və yəhudilər bir millət olaraq yer üzündə qaldılar və yaşadılar. İsa Peyğəmbər özünü çarmıxa aparıb çarmaqla, o böyük əzabı özündə hiss eləməklə Peyğəmbər oldu və min illərdir ki, o böyüklüyü, o ucalı, ona sitayiş edənlərin gözünün qarşısındadır. Və mənə belə gəlir ki, Məhəmməd Füzulin içərisindən yaradan o eşq, bəlkə də İslamın bətnindən yaranır. Yəni, Kərbəla müsibətinin özü elə böyük bir eşqin, böyük bir əqidənin uğrunda oluşuydu və döyüşüydü. Çoxları deyirlər Məhəmməd Füzuli din adamıdır, amma mən belə hesab eləmirəm, bu mənim subyektiv fikrimdir. Məhəmməd Füzuli həmin müsibəti əqidə uğrunda, inan və inandığı şey uğrunda canını fəda eləmək, onu bir obyekt kimi götürərək Məhəmməd Füzuli özünü eşqə çarmıxa çəkdi və Məhəmməd Füzulinin böyüklüyü də eşqə bağlılıqdan, eşqin böyüklüyündən gələn böyüklüdür. Yəni, yer üzündə yaranan nə varsa eşqdən yaranır. Bəlkə də bu yerin üzü deyilər, bu torpağın özü də Allahın eşqindən yaranan bir şeydir. Və biz onun üstündə yaşayırıq. Və Məhəmməd Füzulinin millətinə mənsub olan hər bir adam təxr edə bilər ki, mənim millətim belə bir oğul var. Əgər bütün Azərbaycan ədəbiyyatından, ümumiyyətlə bu millətin bütün taleyindən və tarixindən, bütün yazılmışları və yazılacaqları çıxardı bir qıra qoysaq, elə Məhəmməd Füzulinin özü ilə dünya ədəbiyyatında yaşamaq olar. Və mən bir daha orada dərk elədim ki, millət ədəbiyyatı ilə,
medeniyetiyle böyük olur. Şairiyle, yazıcısıyla, ressamıyla böyük olur. Ve dünya milletleri içerisinde özüne yerdir. Ben edebiyatçıların kabağında bu cür yani böyük bir edebi mühazir okuma fikrini diyorum. Sadece olarak bir aktör kimi orada geçirdiğimiz hislerimi size çatırmak istiyorum. Ben icazı verseydiniz Mehmet de duydum. Yazarını okuyorum. Vefa her kimseden kim istedim, ondan cefa gördüm. Kimi kim bir vefa dünyada gördüm, bir vefa gördüm. Kime kim derdimi izhar kılıp istedim derman, özümden hem beter bir derde onun davayı. Kedder hatirinden kılmadığı bir kimse ben dertin, sefaden dem vuran hemdemleri, eh bir riyar. Bana gösterdi gerdun, tire vehtin kökemin yüz gez, beni bedbeht ona her gâh için baktım karar. Eğer su damenin tuttum revan gönderdi yüzmenden ve yer güzcudan umdum sidge eksi miktaha gördüm. Zuri, ey duma düz çevirsem ehli alemden. Neden kim her kime düz tuttum ondan yüz bela. Oh!
mərindən isən, nə sən sən eydan? Ya sən sən isən, nəyəm məndə? Məndə olan aşikar sənsən, mən yoxam, yox. Ol ki var sənsən. Sən olma fəsali xərai, Məcnun işi, Leyliyə, Lənayi. Yox, yox, eşi, ey vücudu kamil. Olsaydı mənim bir ixtiyarım, olmaz idi səndən özgə yarım. Devran ki məni məzadə saldı, bilməm kim idi alan. Hər kimin aləmdə miqdarın cəlir tərzində mey Mənləri cananımı qızı adil eyvanı sevər Başədən düşdükcə təqsir eyləməz Eylər mədə O səbəbdən müddəsir çişmin ciyər qanı sevər Müşk için avare olmuştur vətəndən mən kimi. Qansı şuhum bilməzəm, qansı şuhum bilməzəm, zülfü pərişanım sevər. Su ki sərgərdən gezer, başımda vardır bir həva, galiba bir gülrüğün sərfi Kur'an'ı sever. Akibet rüsva olun meytek düşer her gazına. Kim ki bir sermez sahi lehendan sever. Ne olacaktı? Terki eşk etme fizoli. Pehmedir. Gayeti derler ola. Bir bende sultanım sever. Şəhbəqqas və Rahim Nəbaliyyə. Thank you.
Ve teşekkürümü bildiririm. Çok sağ olsunlar. Size de hoşçakalın.